Mart ayının 20-sində astroloji baxımdan xüsusi əhəmiyyət daşıyan iki mühüm hadisə baş verdi. Merkuri planeti düz hərəkətinə qayıtdı və eyni zamanda yaz gecə-gündüz bərabərliyi baş verdi. Bu isə yenilənmə dövrünün başlanğıcı və astronomik yazın gəlişi deməkdir. Astrologların fikrincə bu dəyişikliklər bəzi bürclər üçün aprel ayında xüsusilə əlverişli imkanlar yaradacaq. Gəlin görək hansı bürclər bu dövrdə maliyyə və ümumi həyat şəraitini yaxşılaşdırmaq şansı əldə edəcək. 5-ci yerdə Qoç bürcü qərarlaşır. Aprel ayında məsuliyyətdən qaçmayan qoçlar üçün böyük fürsətlər yaranacaq. Xüsusilə ciddi və planlı davranmağı öyrənənlər üçün vəzifə yüksəlişi ehtimalı yüksəkdir. Daxili səsinizə qulaq asmaq və doğru qərarlar vermək sizi uğura yaxınlaşdıracaq. Kainatın sizə verdiyi işarələri düzgün oxumaq bu ay sizin üçün əsas rol oynayacaq. 4-cü yerdə Boğa bürcü yer alır. Xüsusilə bürcün son günlərində doğulanlar üçün bu ay həyati dəyişikliklər gətirə bilər. Qarşınıza çıxan fürsətləri dəyərləndirmək çox vacibdir. Yeni gəlir mənbələri tapmaq, fərqli istiqamətlərdə addım atmaq sizə daha çox qazanc gətirə bilər. İnstinktlərinizə güvənin və həyatınızı dəyişməkdən çəkinməyin. Bu dövr sizin üçün dönüş nöqtəsi ola bilər. 3-cü yerdə Əqrəb bürcü dayanır. Aprel ayı əqrəblər üçün genişləmə və inkişaf dövrü olacaq. Daha çox məsuliyyət götürmək, yeni insanlarla tanış olmaq və fərqli mühitlərə daxil olmaq gələcək uğurların əsasını qoyacaq. Keçmişdə yarımçıq qalmış layihələr və ideyalar yenidən gündəmə gələ bilər. Bu isə ikinci şans deməkdir. Fürsətləri qaçırmamaq vacibdir. 2-ci yerdə balıqlar bürcü qərarlaşıb. Bu dövr onlar üçün talihli dəyişikliklərlə doludur. Həyata daxil olan hər bir yeniliyin müsbət nəticə verəcəyinə inanmaq vacibdir. Yeni təkliflərə açıq olun, görüşlərdən imtina etməyin və qarşınıza çıxan imkanları dəyərləndirin. Təkrarlanan hadisələr və eyni tipli fürsətlər sizə doğru istiqaməti göstərən işarələr ola bilər. 1-ci yerdə isə Xərçəng bürcü dayanır. Xüsusilə bürcün ikinci yarısında doğulanlar üçün bu ay maliyyə baxımından ən uğurlu dövr hesab olunur. Yeni imkanlar, yeni tanışlıqlar və fərqli fəaliyyətlər sizə böyük qazanc gətirə bilər. Özünüzü inkişaf etdirməkdən çəkinməyin və daha böyük hədəflər qoyun. Bu ay sizin üçün demək olar ki, səhhətsiz imkanlar dövrüdür. Astrologlar qeyd edir ki, siyahıda adı olmayan bürclər də ümidsiz olmamalıdır. Hər bürcün özünə məxsus uğur zamanı var və doğru addımlar atmaqla hər kəs həyatını yaxşılaşdıra bilər.